Deyirlər yuxuda ölmək asandır. Özüm də bilmirsən necə ölürsən. Səhər tezdən eşidirsən azandır. Yuxuda zəkirmişcə ölürsən. Bir göz qırpımında qurtulur canım. Ruhun bədənindən uçur quş kimi. Əlində qalmırsan dərdin, dərmanın. Dərdə də salmırsan evdə heç kimi. Kim deyir yuxuda ölmək asandı? Kim bilir necədir yuxuda ölmək? Bəlkə də ən böyük dərddir, əzabdır, ən pis işgəncədir yuxuda ölmək. Bir göz qırpımında yuxuda bəlkə illərcə belində daş daşıyırsan. Nəfəsin kəsilir axırda bəlkə. Ömrünü daşlara bağışlayırsan. Bir göz qırpımında yuxuda bəlkə cəllad baltasıyla üzülür başın. Orda qızıl qanın axanda bəlkə yastığa süzülür orda gözyaşın. Yuxuda ölməkdir ən rahat əcəl. Bu da bir yalancı təsəllidir mi? Görəsən yuxuda səni boğan əl, düşmən əlidimi, dost əlidimi? Nədir bir canda ömrə son qoyan, beynə axıb sızan bir damla qandır? Kimdir qəbrin üstə ən bəlkə ağlayan? Bəlkə də yuxuda səni boğandır. Gecə qorxu çökər yuxumuza da, Tərbənər kiminsə qara kölgəsi, bəlkə hasar çəkək yuxumuza da, heç kəs yuxumuza girə bilməsin. Bəlkə heç yatmayaq. Hər yatanın da, əgər oyanmamaq qorxusu varsa, bəlkə heç yatmayaq. Ömrün sonunda, onsuz da bir əcəl yuxusu varsa. Amma yuxun gəlir görürəm elə. Daha yavaş-yavaş yumulur gözüm. Yat, sabah oyanmaq ümidi ilə. Yuxun şirin olsun, uyu, əzizim.